Daha 60 nəfər Azərbaycan Kiber Təhlükəsizlik Mərkəzindən məzun olub. Məzunlar ötən ilin noyabr ayında 2000-dən çox müraciətçi arasından bütün mərhələləri uğurla başa vuraraq Azərbaycan Kiber Təhlükəsizlik Mərkəzində təhsil haqqı qazanıblar. Onlar tədris müddətində beynəlxalq mütəxəssislər tərəfindən müdafiə və hücum qruplarında müvafiq istiqamətlər üzrə təlim keçərək kiber təhlükəsizlik sahəsində ən qabaqcıl strategiyalar, texnologiyalar və yeniliklər barəsində praktiki biliklərə yiyələniblər. Xatırladaq ki, indiyə qədər Azərbaycan Kiber Təhlükəsizlik Mərkəzindən 120 tələbə məzun olub. Məzunların 72%-i özəl və dövlət sektorlarında işlə təmin olunublar. Bizim daha öncəki dalğalardan olan məzunlarımız bugün bir çox böyük şirkətlərdə, vacib şirkətlərdə işləyirlər, amma bundan əlavə onlar həmçinin Azərbaycan Kiber Təhlükəsizliyi Mərkəzində mütəxəssis və mentor kimi də çalışırlar. Bunun öz üstünlüyü var, çünki onlar öz biliklərini və təcrübələrini yeni tələbələrdən bölüşür. Üç fərqli məhsul üzrə də artıq fəaliyyətlərə başlamışıq. Bu Cyber Park adını verdiyimiz bir kiçik alt qrupda yerli proqramlaşdırma beyni və kiber təhlükəsizlik analitiki beyni olan mühəndisləri bir araya gətirərək yerli kiber təhlükəsizlik məhsullarının hazırlanmasında fəaliyyətlərimizi davam etdiririk.